Dövlət Sosial Müdafiə Fondunun təqdim etdiyi yeni elektron xidmət vasitəsilə bundan sonra sosial sığorta ödənişləri əmək qabiliyyətinin müvəqqəti itilməsinə görə, hamiləliyə və doğuma görə, uşağın 3 yaş tamam olanadək ona qulluq etməyə görə, uşağın ağadan olmasına görə və dəfn xərci kimi nəzərdə tutulan müavinətlə bağlı müraciətə baxılmasının nəticəsini hər hansı bir quruma müraciət etmədən onlayn rejimdə öyrənmək mümkündür. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bildirilib ki, bunun üçün etresosial.az portalında qeydiyyatdan keçmək üçün 5 üsuldan birini seçib portala, oradan isə şəxsi kabinetə daxil olmaq lazımdır. Açılan növbəti səhifədə sosial sığorta ödənişləri bölməsi seçilir. Bu zaman müraciətin nəticəsi olaraq məlumatı, müraciətin qəbul edilmə tarixi, təyin olunan müavinətin növü, məbləği, ödənişə göndərilmə tarixi və s. digər məlumatları görmək olar. Məlum olduğu kimi, iyulun 1-dən etibarən Azərbaycanda 50 yeni meyarlarla təyin edilir. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş əlləyin məyən olması meyarları artıq qüvvəyə minib. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Əlləy Siyasət Şöbəsinin müdiri Sabir Qocayev yeni meyarlarla bağlı Qafqaz İnfonun suallarını cavablandırıb. İlun birdən tətbiq olunan yeni meyarlara mətbuatda müəyyən qədər aydınlıq gətirilib. İstərdik ki, bu barədə daha detallı danışasınız. Hansı əsaslı dəyişikliklər olacaq? Bundan əvvəl qüvvədə olan əlləyin məyən olması meyarları ilə bağlı sənəd əsasən 3 dərəcə əllik mə'nedilirdi. İyunun 1-dən etibarən isə qüvvəyə minən yeni əllik meyarlarındaysa yanaşma fərqlidir. 35-100% aralığında orqazm funksiyalarının pozulması ilə bağlı əlliyin məna olması həyata keçirilir. Təklik qanunvericilikdə əlliyə əsas verən bəndlərin sayının artılması deyil. Yeni sənəddə bu say 4 tamdan 4 dəfə artırılıb. Bu o deməkdir ki, əvvəlki qanunvericilikdə əlliyə alması mümkün olmayan insanlar yeni sənədlə əlliyə gələdə biləcəklər. Bu sənədin bir çox üstünlükləri var. İstənilən 50 dərəcəsindən 15 il əlliyi olan şəxslərə növbəti dəfə əllik müddətsiz veriləcək. Məsələn, adam ola bilər ki, 5 il 2-ci dərəcə əlli olub, 5 il 3-cü dərəcə əlli olub, 5 il də sağlamlıq imkanları məhdud uşaq olub. İndiki sənətlə buna heç bir müddətsiz əllik təyinatı aparmaq mümkün deyil. Yeni qanun verdikdə isə 15 il fərqli dərəcələrdən olsa belə, əlliyi varsa həmin şəxsə müddətsiz əllik təyinatı aparılır. Digər vacib məsələ sağlamlıq imkanları məhdud uşaqlarla bağlıdır. Hazırda ağırlığından aslı olmayan bütün uşaqlara eyni dərəcə tətbiq edilir. Onların hamısı nə qədər ağır xəstə olmasından asılı olmayaraq eyni ödənişi 200 manat 50-yə görə müavinət alırlar və 80 manat onlara qulluq edən şəxsə verilir. Yeni meyaralarda bu yanaşma aradan qaldırıldı. Uşaqlara da diaqnozdan asılı olaraq ömürlük 50 təyinatı aparılacaq və ödənişlər alacaqlar. İndiyə qədər 50 olan şəxslər də təkrar yoxlamadan keçməlidilərmi? İndiyə qədər 50 olan şəxslərdə təkrar yoxlama aparılmayacaq. Bundan sonra yeni müraciətlər yeni meyarlar əsasında qiymətləndiriləcək. Həmçinin şəxsi olan bir neçə diaqnoz əllik təyinatında nəzərə alınacaq. Məsələn, A xəstəliyi üzrə şəxsə 40%, B xəstəliyinə görə 80% əllik verilir. Bunun əvvəlki halda bunları birləşdirib daha ağır dərəcə vermək mümkün deyildi. Yeni meyarlarda iki diaqnoz üzrə əllik təyinat təyinata aparmaq mümkün olursa, onlar birləşdirilir. Ən yüksək dərəcə 10% artırılır. Bu zaman ən yüksək müddət hansıdursa, o seçilir. Hamsonun 50-nin ən üstün səbəb əlaqəsi seçiləcək. Bu sənəd vətəndaşların sosial müdafiəsindən yönəldilmiş iştirakdır və müstəqillik tariximizdə 50 sayəsində ən böyük əhatəli islahatdır. Yeni meyarların tətbiq olunmasından sonra 50 təyinatda imkan verən xəstəliklərin sayı nə qədər olacaq? Bundan əvvəl qüvvədə olan qanuna görə 152 meyar var idi. Yeni sənəddə isə bu daha da genişdir. Meyarların sayı 4 dəfədən çox artırıldı. Bizə xəstəliklər əvvəlki qanunda yox idi deyə 50 tənə təparla bilmirdi. Burada təxminən 650-700 ətrafında miqdardan söhbət gedir. Valdənlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlara 265 manat kompensasiya ödəniləcək. Ferdnuz.az xəbər verir ki, Nazirlər Kabineti bununla bağlı valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsinin yaxşılaşdırılması tədbirləri haqqında qərarında dəşliyə dəşliyas asan valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar ilk dəfə işə düzələn zaman dövlət büdcəsinin mərkəzləşdirilmiş xərclərinin sosial müdafiə və sosial təminat bölməsində əmək və əhəlinin sosial müdafiəsi nazirliyinə ayrılmış vəsait hesabına Nazirlər Kabinetinin 1994-cü ilin 17 yanvar tarixli 15 nömrəli qərarında nəzərdə tutulmuş normativlər üzrə paltar, ayaqqabı, yumşaq inventar və avadanlıqla və ya öz arzularına əsasən 265 manat məbləğində pul kompensasiyası hamilə respublika üzrə ortaqlıq əmək haqqının 5 mislindən az olmayan miqdarda birdəfəlik müavinətlə təmin olunacaqlar. Azərbaycan da əhalinin sosial müdafiəsinin gücləndirilməsinə yönəlmiş siyasət BMT-nin 2030-cu ilədək təyin edilmiş inkişaf üzrə gündəliyinə tam uyğundur. E.az xəbər verir ki, bunu Azərbaycanla Beynəlxalq Əmək Təşkilatı arasında yeni layiqli əmək üzrə ölkə proqramının prioritetlərinin müəyyən olmasına və gözlənilən nəticələrinə dair konfransda Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sayil Babayev bildirib. Nazir ölkəmizdə son 3 ildə 3 ildə 4 milyon nəfəri əhatə edən əlavə illik maliyyə dəyəri 6 milyard manat olan 3 sosial islahat paketinin həyata keçirildiyini vurğulayıb. O bu dövrdə sosial dənçliklərin 65%, minimum pensiyanın 2.2 dəfə Orta bey insanın 60% minimum əmək haqqının 2.3 dəfə illik əmək haqqı fondunun 2 dəfədən çox artdığını diqqətə çatdırıb. Cəlil Babayev son illər sosial sahədə tətbiq olunan innovativ nailiyyətləri qeyd edib. Nazirlik üzrə 173 sosial xidmətdən 110-unun elektron platformadan 48-inin proaktiv qaydada təqdim edildiyini, 388 min nəfərə elektron qaydada sosial ödəniş təyin edildiyini bildirib. Nazir Yeni İstifadəyə verilən əmək və məşğulluq alt sisteminin əmək münasibətləri sayəsində gətirdiyi innovativ yenilik və faydaları diqqətə çatdırıb. Sayil Babayev əmək hüquqlarının gücləndirilməsi və beynəlxalq norma və standartlara uyğun tənzimlənməsi üçün Əmək Məcəlləsinin 170 maddəsində də dəyişikliklərin hazırlanaraq təqdim edildiyini bildirib. 2022-ci ilin yanvarın 1-nə olan məlumata əsasən Azərbaycanda dövlət qulluqçularının sayı 26655 nəfərdir. Onların 28%i qadınlar təşkil edir. Xəzər xəbər rəsmi statistika əsnadından xəbər verir ki, 2015-ci ildən sonra dövlət qulluqçularının sayı azalır. Yeddiləvvel 30123 dövlət qulluqçusu olub. Onların sayı ötən müddətdə 3468 nəfər azalıb. Ötən il dövlət qulluqçularının orta aylıq nominal əmək haqqı əvvəlcə nisbətən 4.8% artaraq 1274 manat 10 qəpiyə olub. 2015-ci illə müqayisədə isə orta maaş təxminən İki dəfə artım. Dövlət qulluqçularının maaşında xüsusi artım 2018, 2019 və 2020-ci ildə qeydə alınıb. Belə ki, 2017-ci ildə orta maaş 691 manat olduğu halda, 2018-ci ildə 797 manata, 2019-cu ildə 1022 manata, 2020-ci ildə 1215 manata yüksəlib. 2021-ci ildə inzibati vəzifəli üzrə rəhbərlərin maaşı 1492 manat təşkil edib. Dövlət qulluqçuları arasında ən yüksək əmək haqqı bacılarında Ana şəhər məhkəmə Qaraqayiqtisadi rayonundadır. Paytaxtda orta maaş 1731 manat. Qaraqabada isə orta maaş 797 manatdır. Azərbaycanda 143 min şəxs ailə başçısını intirməyə görə pensiya alır. Fednok.az APS-na da xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsi iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sayil Babayev deyib. Nazir yığılan pensiya kapitalını başqa cür götürmək və xərsləmək üçün yeni tədbirlər barədə düşündüklərini bildirib. Vaxtından tez və ya vaxtından gec pensiyaya çıxma sistemini də tətbiq etməyi düşünürük. Bu mexanizm üzərində işləyirik. Növbəti 5 ildə bu islahatların bizə yaradacağı heç bir problem yoxdur. Amma 2035-ci ildə bizdə əhal şəxslərinin sayı artacaq. Gözgörə görə görə bu riskə gedə bilmərik. Nazir bildirib ki, Nazilliyin apardığı sorğuların heç birində işçi və ya yaşa götürənin əlavə sosial sığorta ödəmək istəməsinə rast gəlməyib. Bu gün Azərbaycanda pensiya alanların böyük əksəriyyətini DNF subsidiyası alaşdırır. Azərbaycanda pensiyaçılarının 70% sosial sığorta ödənişlərini yığa bilməyib. Könüllü pensiyanın olmasını biz birmanalı istəyirik, amma əlavə sosial sığorta ödəmək istəyənlər və istəməyənlərlə bağlı məsələ dəqiqləşdirilməlidir.